انتصام اولاد دلیم دلم پیام اولاد شعار انتصام اولاد دهشتین تمام اولاد شهیدنرا سلام اولاد شهیدنرا سلام هر کس بازار دیسی شهیدنرا سلام اولاد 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 چمان سمانی کستی چر چطر مقامی سانی چر چمان سمانی کستی چر چطر مقامی سانی چر جرد دیر ملانی چر شهیدنرا سلام شهیدنرا سلام اولاد شهیدنرا سلام اولاد شهیدنرا سلام اولاد شهیدنرا سلام اولاد شهیدنرا سلام شهیدنرا سلام دیسه شهیدنرا سلام شهیدنرا سلام شهیدنرا سلام شهیدنرا سلام ابتدا بالاتر بات سوسن نامه یازار نامه یازار اونا Həzət İmam Səlini İslamdı, Mədinədən çıxandı, evdə bir dənə balaca qızı qalmışdı, soğra idi, adı Fatımə idi, yəni balaca soğra. Hər gün durardı qapının ağzında, Allah bu Kufə tərəfə bir nəfər gitsəydi, naməni göndərərdim. Çünki Kufə adı ilə çıxmışdı İmam Səlini İslam. Mən bir dənə keçən gör, 2020-ci ilə mənzərə gördüm, Allah heç əvananı balı ilə imtihan eləməsin. Anası, o, hələ də onun balası tapılmır, şəhidlərimizin. Allah üçün düşən şəhidlərimizin tapılmağında və imam zamanı özü kömək olsun. Durdu qapının ağzında əvdarınlaşdı. Allah, balam salamat gəlmədi, amma heç olmasa cənazəsi də gələrdi. Hamı ki, gəldi mənim balam, niyə gəlmədi? İmam Zinəl-İslamın balası çox intizardadır. Durardı qapının ağzında ki, Allah bir nəfər olaydı bu namənə aparardı. İstəmirəm ürəklərinizin yarələrin təzəliyim şəhid atalar. Qurban olun sizin iş gücə. Əziz Fatiməyə göndərin onu hal. O namənə aparan bir küfəli. Nə gör, Heydər can birində tacir idi, deyə Yəsribə gəlmiş hicrət elə. Bir dənə ərəb idi, işin tamamladı, dəvə ilə gəldi Bənhaqşın məhəlləsindən keçir. Keçəndə o qapıda ki, o rəhmət bərəkət var idi, dəvəni nə qədər vurdu yerimədi. Niyə yerimədi mənim dəvəm, dedi. Ərəb idi, dedi. Dayandı dağda çəkiyyəm, etdi baxırdı Heydər divarə. Halıma düşüm açınsam, ay dərdi mən tutarım, faltı mənə təyinləm. Gördü bir dənə ərəb, gördü bir dənə balaca qız qasa-qasa əlində nəsə bir kağız gəlir. Dedi ərəb, o dəvəni niyə vurursun, o dəvə mənə görə dayanır. Dedi, qızım, sən kimsən? Dedim, mən Zəhra balası, Hüseynin qızıyam.